Maraqlansa, bəlkə də axtarışda olan qızları soxub barlardan. Axtarışda olan qızları soxub barlardan. 102-yə zəng edib gəlməyib. Mən Qurbanova əsli Quşuda yaşayıram, Quşu kəndində. Bax, bu ölümü satığa qoymuşam, o kafelərin əlindən. Bu aydan otaqdan köçdüm, ağırçı dal otağına köçmüşəm. Gene də, bax, mən bu uşağımı sağlaya bilmirəm. Gündə qırğındı, müharibədir, xəstə adamam, şəkərli, zoblu. Haram deyimiz, zor gəlməkdən ölürəm mən. Yol tapıb gələ bilmirəm. Deyirəm, deyim, yaxşı eləyirəm. Mən çaldı, çalıram. Mənim də bundan verəcəm, basıb tarayacağım. Və bizə vəkim belə yaşayacaq. Nə verəcəyik biz? Hamımızın, bax. Zabor olsa da, o pəncər olsa da, o keçsin bir yana. Səslərindən olsun. 2 gündən bir post patrol buradadır. Özə içən, çəkən, azan, bütün hamısı buradadır. Bütün rayonlardan buraya gəlir. Uşaqlarımız üstə və işdə tamaşaya durur onlara. Lazımdır bu. Hamımızın uşağımız var. Burada bax, hamımızın oğlumuz var. Hamısı müharibədən gəlibdir. Əsəbləri pozulmuş uşaqlardır. Skorumuz buradan. Biz eşiyə çıxamıyırıq. Biz şükürdür, yiyib içərlər. Gir gör 50 dənə otaq var orada. Oradan yer içər salafana bağlayırlar soğuklu arada. O yolun ortasına turluyurlar. Götürür, aparır, qapısından içəri qoyur. Dalımızın söhüşdür. Və mənim qapısı ev bizimdir, küçəyəm girişi bizim evimizdir. Biz səhərə kimi yuxu nədir bilmirik. Evimdə 2 dənə cavan oğlum var. Saat 2-də dururlar, gedirlər səs, küy, çalğının səsi ta kəndi ağzına götürür. Gedir, deyir, bu nədir, burada yaşayış yeridir, evdə ailəmiz, uşağımız. Yaxşı ayqaqa kəsirik, uşaq, eləsi dolur, piyan olur. Hadir, necə dəfə qızın oldu ama Azər, uşağımızı az qaldırır, öldürələr, gedib əllərinə zorla almışlar. Yalvar, qəhəmin əsli sözlər deyir. Necə dəfə, bax, saat 2-də, 3-də bizim yuxumuz yoxdur. Sonra da çıxırlar, qırğın, qiyamət. Qopur küçədə, gəsən yat. Yaşa görüm nətər yaşayırsan bu küçədə. Uşağımız üçün qorumaqdan ölmüşdür. Ey, qoruya bilmir. Hamızın balalarımızın giriş-çıxış yolu bura. Valla, bu qadın mən yaşıq, bazara gidiyoruz, yolun qırağında dururuq. Bu maşınlar, oradan sən qızlardan, bazardan gələnə aparır, o tərəfdə saxlayın, gələ bilir. Oradan qopana gəlir, yatarlıya, burada yatır, çıxır. Uşaqlarımız pozulur, yerdən hamızın balaca nəvələr yekələri, qızlarımız var. Bu səsdən, küydən, o musiqinin səsindən küçədə durulasıdır. Deyəndə deyir, yaxşı edirik. Gedir yerinizə, valla polislər gəlir, hamızın dilindən ərzə alır. Şikayət deyir, geçir şikayətlə. 2 gün kafeyə bağlanır, 3-cü günü açılır, öyümüzdə söz söhbətlə, daha döyülməkdən də daha üzümüzdə su qalmayıb ki, yığıldınız, nə qaydınız? Öydən elə qızlar çıxır, Allah haqqı onların geyiminə baxanda mən utanıram aynadan o qızlara baxmağa. Yoldaşımız nə ayət yoldaşımız? Biz utanırıq, içəri giririk onların. Biz geyim geyimlə gəlirlər, burayla belə özümüz özümüzə utanırıq. Uşaqlarımız baxır onlara. Şirətə minirsən, utanırsan, düşürsən, utanırsan. Giriş yox, o küçədə, o küçədə, o küçədə, o küçədə, buradan çıxır. Bıraqcı adama bizə düşürsən. Valla, mən başımda olanda 10 dəfə bax, siz də məni bağışlayın, oğlumla bazaram gedirəm, qohum öyləmi. Mən qorxuram, o yüzden, bu yüzden, biz boylanıp maşını görmürük ki, ha tərəfdən gəlir maşınlardan, maşınlarla küçəyə o yüzə edir. Biliblər deyil, elə olmaz yaxın. Dəfələrlə 102-yə zəng gəlir, daha 102 gəlmir buraya. Deyir, hası küçədir, deyir, filan küçə, gəlmirlər. Deyir, həmən sözə deyəcəklər, qoyan aradlı olsunlar. Balaca, balaca. Bu qızların yiyəsi hardadır, bilmirəm, nə qədər qız yığılar buraya.